Deyirsən namaz qıldırırsın, mən 5 dənə qaçın ailəsinə baxıram. Niyə görəsən? Mən 3 dənə yetimə baxıram. Yəni bu belə sanır ki, bu baxmasa, bu kömək eləməsə, bu kiməsə əl yetirməsə, onlar ac qalacaqlar, onlar sus qalacaqlar, onlar yaşaya bilməyəcəklər. Dünyanın axırıdır. Əgər bir nəfərə yaxşılıq edə bilirsənsə, İmam Hüseyn əleyhissalam buyurur, insanların sizə olan ehtiyacı Allahın sizə verdiyi nemətdir, qədrin bilin. Əgər bir nəfərə yaxşılıq edə bilirsənsə ki, bu yaxşılıq eləməkliyi Allah sənə nəsib eləyib, onu ilə fəxr eləmə, şükür elə ki, əvəzində Allah sənə bir şey versin. Neyinki onu vasitə edib əlində başqa məsələləri də üstündən atasan. Ona görə bəzən insan bir ömür çalışır, zəhmət çəkir, hətta mənəvi sahələrdə, namazında, orucunda. Görsən, məsələn, bir nəfər Quran əzbərləyib, faydası yoxdur. Niyə? Quranı əzbərləyib, mən şəxsən görmüşəm, eşitdiyim məsələləri adətən az deyirəm mən. Gördüyüm məsələdir. Fəxr eləmək üçün deyir ki, mən Quranı əzbərləmişəm. Başqa heç bir məqsəd yoxdur. Və o Quranı əzbərləyə günah deyilir. Hafiz-i Qurandı toyda oynayır. Bəh, maşallah, qəşən hafizdir bu. Bunun davamçısı nə gündə olar? Ona görə imam buyurur ki, həm maddi sahələrimizə aiddir, həm mənəvi sahələrimizə aiddir ki, çəkdiyimiz zəhmətlər bəzən boşa gedər. İnsan bir ömür zəhmət çəkər, qiyamətdə gələr, əməl dəftəri boşdur. Niyə? Tüm yandırıb gəlmişdin, ya da bəzən heç yazdırmamışdın. Yazdırmamaq necə olur? Bir budur ki, mən namaz qılıram, eləyirəm, 1 il, 5 il, 10 il, 3 il, 8 ay, 9 ay yazdılar ki, namazı var bunun. Sonra bir dənə əməl eləyirəm ki, onu yandırıram. Bu bir məsələdir. İmam Sadiq əleyhissalam buyurur ki, bəzən heç yazdırmırsınız. 50 ildir namaz qılır, bir dənəsi də qeydiyyata düşməyib. Dedilər necə? Dedi, o namaz ki, fikrimiz özümüzdədir, Allahda deyil və işlərimizdədir. O namazın qutarmağın gözləyər mələklər. Namazı ki, qıldın, qutardın, imam misal vurur. Deyir, çürük bir paltar kimi çırpallar adamın təpəsinə. O hədisi bilir, orada bir nəfər başını tutur tez. Deyir, onu bir çürük bir əski kimi çırpallar adamın təpəsinə. O da toz olub dağılıb gedər. İnsan amma onu görmür. Bu, o namaz ki, heç yazılmır. Bəzən bu cür bir ömür olur, heç yazılmır. Bir ömür olur, heç yazılmır. Ona görə Əmir Əl-Mömin Əleyhissalam buyurur ki, nə çox çalışanlar ki, bir yerə çatanmadılar. Həm maddi, həm mənəvi sahədə. Nə çox zəhmət çəkənlər ki, zərərdən başqa bir şey eləyə bilmədilər. Zərərdən başqa bir şey eləyə bilmədilər. Bəzən insan namazı ilə, bəzən elmi ilə, bəzən bildiyi ilə, bəzən oxuduğu ilə, bəzən ibadəti ilə ki, fəxr eləyir, hamısını yandırır, tökür. İbadəti ilə ki, fəxr eləyir. Məsələn, mən bu məsələ dairə axırda bu şeylər yazısılar ittifaqı filan, bizim o tərcüməçi qardaşlarımız pul qoyacaqlar, mənə aradan göstərəcəklər. Kaş bu kitablar tərcümə olmayıydı. 5 dənə kitab oxuyub, qardaş olub mufti. Fətva verir ki. Təsəvvürlə bu 15-dən oxsa nə olar? 20-dən oxsa nə olar? 50-dən oxsa nə olar? 100-dən oxsa nə olar? 1000-dən oxsa nə olar? 2000-dən oxsa nə olar? 2500-dən oxsa nə olar? Mən 2500-dən gəldim, çünki 2500 kitab oxuyan adam görmüşəm. Bizim ustadlarımızdan biri vardı, 2500 kitab oxumuş, daha sahib ver. Bilirsiniz neçə yaşında oxumuşdu 2500-dən kitabı? 70 yaşına çatanda yox, 23 yaşında mən onu tanıyanda o 2500 dənəni qutarmışdı. İndi Allah bilir 10.000-dir, 20.000-dir. 23 yaşında 2500 dənəni oxumuşdu. Amma görüşməyə gələndə üzün başın görmürdün. O qədər təvazugarcasına rəftar edirdi ki, baş sinəsindən, çənə sinəsindən ayrılmırdı. Əylə-əylə görüşürdü adamla. Onun oxuduğu nəticə vermişdi. 5 dənə kitab oxuyuram, hələ neyinki bu cəmiyyət, fəqihlərimdən də səhv tuturam, fəqihlərimdən də işgal tuturam. Ona görə Peyğəmbər buyurur, mən izdadə elmən və ləm yəzdid hudən, ləm yəzdid minəllahi illə buğda. Hər kim məlumatın, elmin çoxalda,
hidayetin ve özün ona tətbiqləşdirib əməli formada yaşamaya Allah'tan yalnız uzaqlaşabilir. Ona göre Peygamber buyurur, mən alim çox bilene yox, əməl eləyənə deyirəm. Bir dənə hədis, bir əməl elə lazımdır, görə gedib 100 dənə hədis əzbərləyəsən. Odur ki, Hazreti Əmir Aleyhisselam buyurur, bəzən insan mənəviyyatın da içində uduzmuş ola bilər. Allah bundan bizə pənah versin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus samad, ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvan ahad. Və səlamu aleykum və rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Essalatu vesselamu ala rasulihil amin ve alihil mayamin ve la'nu ala a'daihim ecmaîn ila yevmiddin. Nahmeduhu ve nestaînuhu, nestağfiruhu ve netûbu ileyh. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul 'uqdatan min lisani yefqahu kavli. Sadakallahul aliyyul azim. Ondan sonra Emir el-Müminin aleyhisselam hutbenin ardında buyurur ki: "Vakad asbahtum fi zamanin la yazdadul hayru fihi illa idbara. Ve la şerru fihi illa ikbala." Buyurur, bir dənə fesadın içine gəlib düşmüsüz. Bir dənə zamana çıxmısınız. Baxın, bu məsələlərə bir dəfə toxunmuşduq, işarə eləmişdik, yenə qısa deyirəm, inşallah tövfiq olsa başqa vaxtlarda da bu mövzu ilə bağlı işarə olunar. İmamlarımızın sayının 12 dənə olmasının bir səbəbi də bundan ibarət idi ki, onların imamət dövrü ki var, Həzrət Peyğəmbərin rihlətindən İmam Zaman Aleyhisselamın qeybə çəkildiyi dövrə qədər ki, nə qədə eləyir? Hicrətlə saysaq 260 il. 255-də İmam Zaman Aleyhisselam dünyaya gəlib, 5 yaşında da qeybət suğura başlayıb. Belə 260 il hicrətlə saysaq, indi biraz da Peyğəmbərin hicrətindən bu tərəfəsində bir çıxsaq, 250 il belə orta hesabla. Bu 250 illik tarix axarına baxsız, ondan sonra, yəni o 250 il artıq 1100 ildi bitib. 1200 ildi bitib, düz? Bu 1200 ilə yaxın, 12 əsrə yaxın bir dənə zaman ki keçir. Baxın, bu 12 əsrlik zaman bura qədər və bundan sonra da qiyamətə qədər dünyanın gedən bütün zaman və dövrləri o 250 illik zaman əhatəsi dairəsindən və çərçivəsindən çıxmayıb çıxmayacaqdı. Yəni insan özü üçün istənilən bir zamanda İstənilən məsumun həyatından nümunələr götürüb, özün ona tətbiq eləyib, o zamanda onlar necə eləyirdilərsə, eləyə bilər. Ona görə bir səbəbi də budur. Allah onları müxtəlif zamanlarda yaşadı. Baxın, Həzrəti Əmir aleyhissalamın dövründən İmam Baqir aleyhissalama qədər, yəni İmam Səccad ağanın ömrünün sonuna qədər xüsusi bir dövrdür. Bu bir başqa dövrdür. İmam Baqir aleyhissalamdan İmam Kazım aleyhissalama qədər bu bir dövrdür. İmam Kazım aleyhissalamdan İmam Zaman aleyhissalama qədər də bir başqa dövrdür. Ki hər zaman insanlar bu dövrlərlə üzləşə biləcəklər. Yəni qiyamətə qədər elə bir dövr örnəyi yoxdur ki, bir dənə məsum o dövr üçün addım atmamış olsun. Bir dənə məsum o dövr üçün addım atmamış olsun. Ona görə bəzən bu günləri bəzi sözlər ki, məsumlardan hədislər ki, bizə gəlib çatıb ki, eyni zamanda bu sinfə başda ayələr şamildilər. Görsən Allah və məsumlar ki, Allahın elmi ilə danışıblar, insandan bir cür danışırlar ki, sanki indi sənin elədiyini görüb bu sözü sənə deyir. Elə bilsən bu əməli bunun qabağında eləmişsən sənə deyir. Ya bəzən bəzi hədislər oxuyuruq mənim özümün qardaşlardan eşitdiyim. Məsələn bir hədis oxursan İmam Kazım əleyhissalam belə buyurmuşdu. Deyir buna baxıyor elə bir ki, ağa mənə baxırmış.
Veyahut bazen hatta bazı kardeşlerim biraz, ben üzr istiyorum bu ifademe göre, biraz da hesablamaları, riyaziyatı yaxşı okumadıklarına göre bazen böyle deyirler. Elə bilirlər ki, məsələn, onun elədiyini mənə kimsə deyib, mən də buradan cümə xütbəsindən ona sataşıram və söz deyirəm. Yox, bu cür deyil. O söz ki deyir orada xətib və gəlir mənim qabırğama yapışır, o nə xətibin sözüdür, nə də səndən kimsə ona söz deyib. O Həzrəti Əmir əleyhissalamın, İmam Əlinin, İmam Kazımın, İmam Baqirin, İmam Sadiqin, İmam Hadinin, İmam Əskərinin sözlərinin əhatə dairəsinin genişliyidir ki, bütün zamanlarda səni tuta bilir və sənə yapışa bilir. Bütün zamanlarda səni hidayət edə bilir. Sən deyə bilirsən ki, İmam Hadini sənin üzrə oturub bu cür deyir. Ona görə bu sözlər ki, Həzrət deyir, elə bir şeylə oradan oturub bura deyir. Əlbəttə bu şeylər orada da var idi. Məsələ budur, indi baxın, eyni şeylər hindi də var. Buyurur ki, mən deyim bunun tərcüməsini, izaha qalsın inşallah ömür vəfa eləsə, gələn həftəyə. Buyurur, vəqəd əsbəxtun fi zəmənin. Baxın, Həzrət Əleyhissalamın dövrün nəzərə almıyor. Fərz eləməyin ki, Həzrəti Əmir əleyhissalamın dövründə ictimai fəsad çoxalmışdı deyə Həzrəti Əmir bu cür çıxış edirdi. Heç deməyək bu qədim zamanlarda olub. Mən gəlmişəm, sizə bir dənə ibarət oxuyuram. Görün bu söz bu günümüzə 2015-ci ilin fevral ayının, fevral dindi? Hə, maşallah, yatmamsınız. Mart ayının neçəsidir? 6-sı cümə günü saat 13:43 radələrə təsadüf edir. Elə bir şeylə hindidir. Buyurur və qəd əsbəxtun fi zəmənin la yəzdadul xeyru fihi illə idbara. Əmir əleyhissalam buyurur ki, siz bir dənə zamanda yaşayırsınız. Hətta insan biraz da düşünsə, fikirləşər ki, bu söhbətdən oradakılara aidiyyət yox ki, bizə daha çox aiddir. Deyir, siz bir dənə zamanda yaşayırsınız ki, və başqa bir dənə mənası var, və qəd əsbəxtun, yəni gəlib bir dənə zamana çıxmışsınız ki, deməli, haçansa belə olmayıb, ged-gedə pisləşir. Deyir, gəlib bir dənə zamana çıxmısınız ki, La yəzdadul xeyru fihi illa idbara. Xeyirlər sizə arxa çevirməkdən başqa bir şey eləmir. Xeyr ancaq sizə arxa çevirir. Mən lab lorusun deyirəm, sonra inşallah izah verərik. Və la şərru fihi illa iqbala. Şərlər və pisliklər də yalnız sizin qarşınıza çıxıb sizi qarşılayır. Görün bizim zamana necə oturur. Deyir, siz bir dənə zamana gəlib çıxmışsınız ki, siz bir dənə zamanda yaşayırsınız ki, xeyirlər və yaxşılıqlar hamısı sizə arxa çevirib, pisliklər də hamısı sizə üz gətirib və hər yerdə sizi pisliyi qarşılayır. Hər yerdə sizi şər qarşılayır. Hər yerdə sizi fəsad qarşılayır. Hər yerdə sizi günah qarşılayır. Hər yerdə sizi birbaşa Allahın əmrindən kənar olan və insanların formalaşdırdığı şeytani əmirlər, qanunlar, qaydalar qarşılayır. Elə bir ki, bu zamana daha çox yapışır.